Reading time. Every day, Tom reads a book. Tom likes to read in the morning. He sits on a big chair. The chair is soft and blue. Tom opens his book. He sees many pictures. He reads the words. The book is about animals. Tom likes animals. Tom's favorite animal is a cat. The book has a picture of a cat. The cat is black and white. The cat is small. Tom reads about the cat. The cat likes to play. Tom smiles. He likes the cat in the book. Tom's mother reads with him. She sits next to Tom. She reads a different book. Her book is about trees. Tom and his mother read together. They are happy. They like reading time. Tom reads for 20 minutes. Then he closes his book. He feels good. Tom learns new things every day. Reading is fun for Tom and his mother. They look forward to reading time every day. It's their favorite time. Bir dəfə üzündən oxuduğumuza görə indi keçək tərcüməmizə. Amma siz uşaqlar ən az 4-5 dəfə oxuyursunuz. Every day, hər gün. Tom reads. Tom oxuyur. A book, kitab. Tom reads a book. Tom kitab oxuyur. Tom likes to read. Tom oxumağı xoşlayır. In the morning, səhər. He sits, o oturur. On a big chair, böyük stulda. Big, böyük, chair, stool. The chair, stool is soft, yumşaqdır and blue və mavidir. Tom opens, Tom açır his book, kitabını. He sees, o görür. Many, çoxlu pictures, şəkilləri. He reads, o oxuyur. The words, sözləri. Cəmdə deyən S artırılıb. The book, kitab, is about, haqqındadır. Animals, heyvanlar. Deməli, the book is about animals, kitab heyvanlar haqqındadır. Tom likes animals. Tom likes, xoşlayır animals, heyvanları. Tom's favorite, Tom'un sevimli animal, heyvanı is a cat, pişikdir. The book, kitab, has, var, a picture of a cat, picture, şəkil, picture of a cat, pişiyin şəkli. Deməli, kitabda pişiyin şəkli var. The cat, pişik, is black and white, qara və ağdır. The cat, pişik, is small, balacadır. Tom reads, Tom oxuyur. About the cat, pişik haqqında. The cat likes, pişik xoşlayır, to play, oynamağı. Tom smiles, Tom gülümsəyir. He likes, o xoşlayır, the cat, pişiyi, in the book, kitabda. Demək, o kitabda pişiyi xoşlayır. Tom's mother, Tom'un anası, oradakı apostrof s, in, ün şəkilçisidir. Tom's mother, Tom'un anası, reads, oxuyur, with him, onun ilə. She sits, o oturur, next to Tom, yəni Tom'un yanında. She reads, o oxuyur, a different book, different, müxtəlif, fərqli, book, kitab. Her book, onun kitabı, is about trees. About haqqında, trees ağaclar. About trees ağaclar haqqındadır. Siz bayaqdan fikir versəniz, Tom üçün danışanda his deyirik, onun deyəndə. Anası qadın olduğu üçün her deyirik, onun deyəndə. Tom and his mother, Tom və onun anası, read together, birlikdə oxuyurlar. They are happy, onlar xoşbəxtdirlər. They, onlar, like, xoşlayırlar, reading time, oxu vaxtını, time, vaxt, reading time, oxu vaxtını. Tom reads, Tom oxuyur, for 20 minutes, 20 minutes, dəqiqə. Then, sonra,
He closes, o bağlayır. His book, kitabını. He feels good, o feels, hiss edir. Good, yaxşı hiss edir. Tom learns, Tom öyrənir. New things, yeni şeyləri. Every day, hər gün. Reading, oxumaq. Is fun, əyləncəlidir. For Tom, Tom üçün, for üçün. And his mother və onun anası. They look forward to səbirsizliklə gözləmək deməkdir. They look forward to, onlar səbirsizliklə gözləyirlər reading time, oxu vaxtını. Every day, hər gün. It is their favorite time. It is o, their onların favorite sevimli time vaxtıdır. Favorite sevimli deməkdir. Like the most, yəni çox xoşlamaq. Look forward to, səbirsizliklə gözləmək deməkdir. Be happy, xoşbəxt olmaq. About something, nəsə haqqında. That is, yəni nəsə haqqında xoşbəxt, going to happen, nəsə baş verəcəyini verəndə xoşbəxt olursan, belə. Soft, yumşaq. Not hard isə bərk olmayan deməkdir. Gəlin sual cavab eləyək. Every day, hər gün. Reads a book, kitab oxumaq. Like to read, oxumağı xoşlayır. Sits on a big chair, böyük stulda oturur. Soft chair, yumşaq stul. Open his book, kitabını açır. His book is blue, onun kitabı mavidir. Many pictures, çoxlu şəkillər. It has many pictures, onun çoxlu şəkilləri var. Read the words, sözləri oxumaq. About animals, heyvanlar haqqında. About trees, ağaclar haqqında. Favorite animal, sevimli heyvan. Picture of a cat, pişiyin şəkli. Small cat, balaca pişik. Read about, haqqında oxumaq. Like to play, oynamağı xoşlayır. Read with him, onun ilə oxuyur. Read with mother, anası ilə oxuyur. Different book, fərqli kitablar, fərqli kitab. Reading time, oxu vaxtı. Feel good, yaxşı hiss etmək. New things, yeni şeylər. Reading is fun, oxumaq əyləncəlidir. Look forward to, səbirsizliklə gözləmək. Bu qədər uşaqlar.